إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Necə ki hamıya məlumdur, yəni mübarək bir vaxtın, mübarək bir zamanın asnasındayıq. Necə ki bilirsiniz, artıq Zilhiccə ayına çox az bir vaxt qaldı və bu Zilhiccə ayı Allahın bərəkət qoyduğu aylardan biridir. Və bu Zilhiccə ayının fəziləti haqqında yəni alimlər çox danışıb. O barədə Quran-ı Kərimdə ayətlər var və həmçinin hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm danışıb. Və bu elə bir vaxtdır ki, bu vaxtda 3 dənə, yəni 3 bərəkətli vaxt, 3 fəzilətli vaxt cəm olur. Birinci fəzilətli vaxt odur ki, Zilhiccə ayı haram aylardandır. Zilhiccə ayı haram aylardandır. Və necə ki Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur ki, Allah qatında ayların sayı 12'dir və onlardan 4'ü haramdır. 4'ü haram aylarıdır və həmin aylarda öz nəfsinizə zülm etməyin. Və o 4 ay, yəni 3'ü dalbadaldır, biri isə yəni ayrıdır. Necə ki 3'ü Zilqa'də, Zilhiccə, Muharram. Bu aylar haram aylardır və həmçinin Rəcəb ayı isə yəni xüsusi olaraq, yəni ayrı olaraq haram aylardan sayılır. Və Zilhiccə ayı da haram aylardandır. Və Allah Azze və Cəllə o ayı bərəkətləndirib və o ayda insanlara qadağan edib ki, döyüş etməsinlər, müharibə etməsinlər. Və necə ki, qədimdən bəri yəni ərəblər bu ayı təzim edərdilər ki, o ayda yəni müharibə etməzdilər, müharibələr dayanardı və öz nəfslərinə zülm etməzdilər. Bu 4 ayın 4'ü də haram aylardandır. Və ikinci fəzilət odur ki, bu Zilhiccə ayında 10 gün var. Onun Zilhiccə ayının girəndən ta 10-cu günə qədər olan günlərdir. Ki, Allah Azze və Cəllə o günlərə and içib Quran-ı Kərimdə. Buyurub ki, وَلَيَالٍ عَشْرٍ, yəni and olsun 10 gecəyə. And olsun 10 gecəyə. Bu ayə haqqında müfəssirlər, yəni cəm'un minəl müfəssirin, çoxlu təfsirçilər deyiblər ki, bu Zilhiccə ayının ilk 10 günü qəsd olunur. Yaxşı, birdən sual verilsə ki, bəs burada gecə deyilir. And olsun 10 gecəyə və bəs Zilhiccə ayının günləri də axı, gecələri yox, günləri daha fəzilətlidir. Deyirik, cavab odur ki, bəzən gecə deyilir, gün qəsd olunur. Və bəzən gecə deyilir, gün qəsd olunur. Və həmçinin Quran-ı Kərim bizə mə'thur, əsər yolundan izah olunub. Yəni, necə ki Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur, وَالسَّابِقُونَ الْأَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْأَنْصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِالْإِحْسَانِ رَضِيَ اللّٰهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ. Dində hamını ötüb keçən muhacirlər və ənsarlar və onlara ən gözəl şəkildə tabi olanlar, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Deməli, muhacirlər və ansarlar bu 10 gecəyə Zilhiccə ayının 10 günü kimi təfsir veriblər. Ona görə Allah əgər Quran-ı Kərimdə bir şeyə and içibsə, o şeyin fəzilətini, o şeyin yaxşı olmasını və o şeyin bərəkəti və o şeydə olan xeyirlər haqqında bizə məlumat verir. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ondan sabit olan səhih hədisdə buyurur ki, مَا مِنْ أَيَّامٍ الْعَمَلُ الصَّالِحُ خَيْرٌ وَأَحَبُّ إِلَى اللّٰهِ مِنْ هَذِهِ الْأَيَّامِ. Elə bir gün yoxdur ki, bu günlər, yəni o günlərdən daha fəzilətli olmasın. Yəni bu günlərdə olan əməllər ən fəzilətli olmasın Allah qatında. Mə min əyyəm. Elə bir gün yoxdur ki, fəzilətdə bu günlərə çatsın. Əl-amelus salih. Fihi, salih əməl o günlərdə xayrun, daha xeyirli olsun. Və bilirsiniz ki, xayrun sözü təkcə xeyirli yox, daha xeyirli deməkdir. Çünki xayrun sözünün ərəb dilində əsli əxayrdır yəni. Yəni ismu tafdil ilə gəlib. Yəni o demək ki, ən xeyirli. Yəni, bu günlər ən xeyirli günlərdir. Və əhəbbu ilallah. Və Allaha ən sevimlidir.
Yəni digər günlərdə olan əməllərdən. Soruşurlar ki, ya Rasulallah, vələl cihadu fi səbilillah. Deyir ki, Allah yolunda olan cihad da belədirmi? Yəni, bilirsiniz ki, İslamda ən fəzilətli əməllərdən biri Allah yolunda olan cihaddır. Və yəni, hansı ki, insan Allah üçün öz qanını, canını verməsidir, malını verməsidir. Yəni, bundan fəzilətli nə ola bilər ki? Artıq insan Allah üçün hər şeyini verir. Deyir ki, vələl cihadu fi səbilillah. Hətta Allah yolunda olan cihaddan belə daha fəzilətlidir bu əməllər. Deyir, ancaq o kəsdən başqa ki, malı ilə, canı ilə çıxır və heç nə geri qayıtmır. Və heç nə geri qayıtmır. Və deməli, bu günlərə diqqət etmək lazım. Ona görə alimlər deyir ki, bu günlər Ramazanın günlərindən daha fəzilətlidir. Nə qədər insanlar var ki, bu günlərin fəzilətindən qafildir. Ona görə bu günlərdə Quran oxumaq, səhər-axşam zikirlərinə diqqət etmək, nafilə ibadətlərinə diqqət etmək və hətta bu günləri oruç tutmaq varid olub. Və hətta kimin qəza orucu varsa, necə ki, sələflərdən gəlib, onlar qəzalarını bu günlərə saxlayardılar ki, hətta bu gündə orucunu tutsunlar. Yəni, bu günləri orucla keçirsinlər. Ona görə yaxşı olar ki, müsəlman bu günləri gözəl şəkildə ibadət etsin, Allaha ibadətlə keçirsin. Bu günlər çox fəzilətli günlərdir. Gərək bu günlərin fəzilətindən məhrum olmayaq. İnsan gərək, necə biraz öncə qeyd etdik, Quran qiraətini çoxaltsın. Quran oxumaya bacarmayan insanlar, yəni gərək Quran oxumağı öyrənsinlər. Çünki Rəbbimiz 7 qat göyün üzərindən bizə Quran-ı Kərim göndərib və biz müsəlmanlar onu oxuya bilmirik. Və sonra da biz izzət axtarırıq, sonra da biz ucalıq axtarırıq. Necə, yəni kitabını oxumayan qövm necə nicat tapa bilər? Kitabını başa düşməyən qövm necə nicat tapa bilər? Necə uğur qazanır? Əfələ yətədəbbərunəl Qur'an. Deyir ki, onlar Qur'anı dərk etməzlərmi? Əm alə qulubin əqfəluhə. Yoxsa onların qəlblərində qıfıl mı var? Kitabun ənzəlnəhu iləykə mübərəkun liyəddəbbəru əyətih və yetəzəkkərə ulul əlbəb. Deyir ki, bu kitab elə bir kitabdır ki, sənə nazil etmiş bərəkətli bir kitabdır. Ki, yəni sən o kitabla bərəkət tapasan. Onu oxumaqla, onu başa düşməklə, ona əməl etməklə və onunla şəfa istişfə etməklə, yəni onunla xəstəlikləri müalicə etməklə, yəni sən Quran-ı Kərimdən faydalanasan. Bu barədə çoxlu ayətlər var. Allah Azə və Cəllə buyurur ki, fəqra'u mə təyəssərə minəl Qur'an. Qur'andan sənə asan olan qədər oxu ey müsəlman. Və ən ətluvel Qur'an. Rəbbim mənə əmr edib ki, həmçinin Qur'an da oxuyun. Quran-ı Kərimin hamısı ayətləridir. Və rattilil Qur'anə tərtilə. Qur'anı tərtillə, aramla oxu. Və həmçinin Zilhiccə ayının ibadətlərindən, Zilhiccə ayı zikirləri insan gərək çoxaltsın. Və bu ayda olan çox zikir Allah'a Rəbbini zikr etsin. Və zikir bilirsiniz ən fəzilətli ibadətlərdəndir. Hətta bir rəvayətdə gəlib ki, zikir Allah yolunda olan cihaddan daha fəzilətli ibadətdir. Bir rəvayətdə də gəlib. Və həmçinin yəni bu ayda bu vaxtları duaları çoxaltmaq lazım. Çünki fəzilətli vaxtlar dəlildir ki, Allahın rəhməti bu aylarda daha çox gəlir. Allahın duaları qəbul etməsi də daha yaxşı olur. Çünki bu aylarda, bu vaxtlarda bərəkət var. Və həmçinin bilirsiniz, bu vaxtlar yəni bu vaxtlara girməmişdən qabaq hazırlaşmaq lazım. Və hazırlaşmaq üçün gərək biz necə ki, indi artıq aslanadayıq, gərək dua edək ki, Rəbbimiz bizi o vaxta yetişdirsin. Və nə qədər bugünkü gündə nə qədər dünyasını dəyişən müsəlmanlar olacaq. Allah Azə və Cəllə bütün dünyasını dəyişən müsəlmanlara rəhmət eləsin. Hansı ki, o vaxtlara çatmayacaqlar. Allaha dua etmək lazım ki, bizi ora yetişdirsin. Çünki o fəzilətdir. Necə ki, bilir, sahabələrdən bir nəfər şəhid olur və bir nəfər bir il sonra vəfat edir. Və hətta Əbu Talhə radiyallahu anhu onu yuxuda görür ki, o bir il sonra vəfat edən cənnətdə o birisindən daha uca məqamdadır. Və o təəccüb edir öz yuxusuna və Peyğəmbər sallallahu aleyhi ve sellem edir ki, ya Rasulallah, necə ola bilər ki, bir il çox yaşayan insan və yatağında ölən şəhiddən daha üstün dərəcədə olsun? Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, o deyir, bir il artıq qalmadı mı? Bir il artıq namaz qılmadı mı? Bir il artıq ibadət etmədi mi? Oruç tutub, yəni namaz qılmadı mı? Onun bir il ibadəti onu şəhidlik dərəcəsindən üstün dərəcəyə çatdırdı. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem ondan sabit olan, səhih olan bir hədisdə buyurur ki, xayrukum
Mən tale umruhu və hasuna aməluhu. Sizin ən xeyirliniz ömrü uzun olub, əməli gözəl olan insandır. Və həmçinin bu ayda faydalanmağı Allahdan istəmək lazımdır ki, bu 10 gündə ey Rəbbim, dua etmək lazımdır ki, bizə faydalanmağı müyəssər elə, asan elə ki, biz faydalanaq bu aydan. Və həmçinin dua etmək lazımdır ki, Allahım, yəni bizdən qəbul et o əməlləri edəndən sonra. Çünki qəbul olmayan əməldə nə fayda var? Ona görə qəbul olmaq müsəlmanı ən çox narahat edən şeylərdən biri olmalıdır. Və həmçinin bu ikinci fəzilət haqqında danışdıq. Yəni bu aylarda olan, birinci dedik ki, bu aylar haram aylardandır. İkinci dedik ki, bu aylarda fəzilətdə 10 gecə var. Və üçüncü fəzilət də bu ayda elə bir gün var ki, o gün bütün dünyanın günlərindən daha fəzilətlidir. O da Qurban günüdür. Qurban günü necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, günlərin ən fəzilətlisidir. Və həmin gün qurban kəsilən, qurban ibadəti var. Bilirsiniz, qurban ibadəti elə bir ibadətdir ki, onun nə əti, nə qanı Allaha çatmaz. Lən yenəlallahu luhumuha və la dimauha velakin yenaluhu taqva minkum. Deyir ki, onun nə qanı, nə əti Allaha çatmaz. Onun Allaha çatan sizin təqvanızdır. Yəni o qurbanların nə qanı, nə əti Allaha çatmır. Allaha çatan sizin təqvanızdır, imanınızdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o qurban kəsiləndə əsas məqsəd insanın Allaha ibadəti yerinə yetirməsidir. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem ki, onun ilk qanı axanda insanın günahları əfv olunur. Və qurban günü, qurban kəsməkdən daha fəzilətli bir əməl yoxdur. Ona görə həmin gün qurban kəsmək, Allaha zikr etmək, yemək, içmək və Allaha o 10 gündə etdiyi ibadətləri qəbul olmasını istəmək, ona şükür etmək ki, Allah bizi bu fəzilətli bir vaxta yetişdirdi və biz bu fəzilətli vaxtdan istifadə etdik və onun şükrünü yaşamaqdır. Və yemək, içmək də hətta Allaha şükür etməkdir ki, ey Rəbbimiz, bu sənin verdiyindir, biz sənin verdiyini yeyirik. Əgər sən verməsən, biz yeyə bilmərik. Və ona görə bu gün ən fəzilətli gündür. Və həmçinin o 10 günlərdən biri də 9-cu gün Arafa günüdür. Həcdə olan insanlara Arafa günü oruç tutmaq alimlər deyirlər ki, məkruhdur. Məkruh. Lakin həcdən qeyri yerlərdə olan insanlara həmin günü oruç tutmaq müstəhəbdir. Sünnə müəkkədədir, təkid olunmuş sünnətdir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Arafa gününün orucu bir il keçmiş və bir il gələcək günahlara kəffarədir. Və bilirsiniz, Aşura günü bir il keçmiş günahlara kəffarədir. Amma Arafa günü bir il keçmiş və bir il gələcək. 2 ilin günahlarına, kiçik günahlara kəffarədir əgər insan böyük günahlardan çəkinirsə və günahları silir, subhanallah. Ən fəzilətli günlərdən biridir Arafa günü. Və bilirsiniz, Arafa günü həcilər Arafa mövqifində dayanır, Allaha dua edir. Və o mövqif, o dayanacaq, Arafa dayanacağı qiyamət gününü xatırladır. Və bilirsiniz, həmin gün Allah Azza və Cəllə dünya səmasına nazil olur. Gündüz yeganə gündür ki, Allahın dünya səmasına nazil olduğu və Allahın mələklərin yanında qulları ilə öyündüyü bir gündür. Deyir ki, ey mələklərim, baxın, bu qullarım toz içində gəliblər. Yəni, saçı dağınıq, toz içində gəlib məndən istəyirlər. Və deyir, mən onların istədiyinin hamısını verəcəm. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, deyir, Allah Azza və Cəllə dedi ki, mən onların hamısının duasını qəbul edəcəm. Və Omar radiyallahu anhu deyir ki, ya Rasulallah, deyir, həmin vaxt bizim vaxtımıza aiddir, yoxsa bizdən sonraki vaxtlara da aid, yəni ancaq bu Ərafaya aiddir, yoxsa bundan sonra hamısına aiddir. Deyir, ey Omar, buna və bundan sonra qiyamət gününə qədər olan, bura mövqifə gələn, Arafa gününə gələn, Arafaya gələn bütün insanlara aiddir. Və o Ərafanı da biz burada yaşayırıq, dua ilə. Hansı ki, biz dua etməliyik. Çünki həmin gün duaların qəbul olan günüdür. Həmin gün orucla keçirilir. Ona görə çalışmaq lazımdır. Yəni həmin günə hazırlaşsın insan və həmin günü orucla keçirsin. Və soruşurlar İbn-i Cevzi'dən, Rahimullah'dan. Nəyə görə? Aşura günü 1 il günahlara kəffarədir. Arafa günü 2 il. Buyurur ki, Rahimullah, çünki Aşura günü Musa'nın günüdür. Və Arafa günü isə Muhammedin günüdür. Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem Musa'dan daha fəzilətli olduğu üçün
Allah Taala ona daha böyük fəzilət verib və onun günü 2 il günahlara kəffarədir. Və həmçinin bilirsiniz, Arafa günü elə günlərdən biridir. Yahudilər bu günə paxıllıq edirlər, həsəd aparırlar. Və deyirlər ki, necə ki bu İmam Müslim və həmçinin digər hədis alimlərinin rəvayət etdiyi hədisdə "Əl-yevmə əkməltu lakum dinakum və etmemtu aleykum ni'meti və raditu lakumul İslamə dinən" ayəsi nazil olanda və onlar Ömər radiyallahu anhuya deyirlər ki, əgər biz لو معشر اليهود لو أنزلت هذه الآية على معشر اليهود لاتخذنا ذلك اليوم عيدا. Əgər biz bugün bu ayə bizə nazil olsaydı, biz Yahudilərə bu günü biz bayram edərdik. Yəni bugün sizin dininizi kamil etdim ayəsi. Maidə surəsində olan ayə. Deyir, sizin üçün İslamı seçdim, razı qaldım. Tamamladım sizə olan nemətimi. Sizin üçün İslamı seçmişəm. Allah Azze ve Celle buyurur. Və onlar bu ayənin qədrini bilirdilər. Əgər bizə nazil olsaydı biz bayram edərdik. Və Ömər radiyallahu anh deyir ki, mən deyir, həmin ayə nazil olduğu yeri bilirəm. Nazil olduğu vaxtı bilirəm. Və biz həmin gündə bayram edirik. Və deyir, həmin vaxtı, həmin ayə Peyğəmbər sallallahu aleyhi ve sellem Arafada mövqifdə olduğu vaxtı və cümə günü nazil olmuşdur. Və cümə günü də bizdə bayram günüdür. Və biz həmin günü bayram götürmüşük. Bayram edirik. Hər həftənin cümə günü və həmçinin Arafa günü bizdə fəzilətli gündür. Hansı ki bayramın bir gün öncəsidir. Və həmçinin müsəlmanlar da bilir ki, həmin gün, yəni həmin ayə nazil olub. Yəni bu Arafa gününün fəzilətlərindən biri də odur ki, İslamın tamamlığı Arafa günündədir. Yəni bir rəyə görə. Bilirsiniz ki, "Əl-yevmə əkməltu lakum dinakum" ayəsi, bugün sizin dininizi kamil etdim ayəsi, yəni İslamda, yəni Quran-ı Kərimdə nazil olan axır ayətlərdən biridir. Və bəzi alimlər də deyir ki, axır ayətlərdən biri "Vəttəqu yevmən turcaun fihi ilallah", yəni o gün qorxun o gündən ki, o gün Allaha dönəcəksiniz. Yəni ayəsidir. Bəqərə surəsində borc ayəsindən qabaqki ayə. Yəni həmçinin bu günlərin fəzilətindən insan bu günlər üçün hazırlaşmağından çalışsın ki, bu günlər girməmişdən dırnağından, saçından yəni götürsün ki, əgər o kəslər ki, qurban kəsir, yəni qurban kəsən insan özünə aiddir bu. Bəzən sual verilir ki, kim saçından dırnağına? Bütün ailəyə aiddir, yoxsa ailədə kim qurban kəsəcəksə ona? Ailədə kim ki qurban kəsəcək, təkcə ona aiddir. Başqalarına aid deyil. Başqaları bu məsələdə yəni rahatdırlar. Ki, əgər kim qurban kəsəcəksə, bu ay girməmişdən, Zilhiccə ayının biri girməmişdən öncə, yəni əvvəlki günün məğrib namazından əvvəl saçından, dırnağından artıq tutsun ki, və hətta 10 gün ərzində saçından, dırnağından götürməməsi vacibdir. Vacibdir ki, götürməsin. Və bu qədər kifayətdir. Allah Azze ve Celle diləyəm ki, müsəlmanlar üçün yəni faydalı etsin və bizi müvəffəq etsin. Və axiru da'vana enilhamdülillahi rabbil alamin.